Bismillah. Nəhayət uğur gəlir. Bu bürclərin bəxti açılır. Nəhayət o gözlənilən an gəlir. Ulduzların düzülüşü dəyişir və bəzi bürclər üçün qara zolaq bitir. Uğur qapıları açılır. Hazır ol, çünki taleyin sənin tərəfinə keçdiyi dövr başlayır. Buğa, uzun müddət səbir göstərdin. İndi isə mükafat vaxtıdır. Pul, iş və şəxsi həyatda stabil yüksəliş gözlənilir. Xüsusilə gözləmədiyin bir fürsət səni sevindirəcək. Şir, səhnə sənindir. Şirlər üçün parlama dövrü başlayır. İşdə tanınma, sevgidə diqqət və böyük uğur xəbərləri yaxınlaşır. Oxatan, sənin üçün yollar açılır. Səyahət, yeni iş və ya yeni başlanğıc həyatında dönüş nöqtəsi yaşana bilər. Risk et, çünki ulduzlar səni qoruyur. Dolça, gözlənilməz sürprizlər gəlir. Maddi baxımdan rahatlama və ani şans dalğası səni tapacaq. Sadəcə fürsəti qaçırma. Ümumi mesaj: bu bürclər üçün kainat deyir ki, artıq hazırsan. Qorxunu kənara qoy və fürsətlərə açıq ol. Çünki bəxt qapını döyəndə tərəddüd edən uduzar.